Avqustun 8-də gecə saat 2 radələrində Şəmkir rayonu ərazisində 1985-ci il təvəllüdlü Qasımova Səma vilayət qızının odlu silahdan atəş açılması nəticəsində xəsarətlər alması barədə məlumat daxil olub. Bu barədə Şəmkir rayon prokurorluğundan məlumat verilib. Qeyd olunub ki, prokurorluq əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilmiş və digər zəruri prosessual hərəkətlər yerinə yetirilib. Aparılan araşdırmalarla müəyyən edilib ki, avqustun 7-sində saat 23 radələrində Şəmkir rayonu Yeni Həyat kənd sakini 1959-cu il təvəllüdlü Sahib Həsənov yaşadıqları evdə şəxsi münasibətlər zəminində oğlunun arvadı gəlini Səma Qasımovaya ov tüfəngi ilə 2 dəfə atəş açmaqla onu qəsdən öldürməyə cəhd edib. Faktla bağlı Şəmkir rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürməyə cəhd maddəsi ilə cinayət işi başlanılıb. Sahib Həsənov iş üzrə şübhəli şəxs qismində tutularaq istintaqa cəlb edilib. Hazırda cinayət işi üzrə zəruri istintaq tədbirləri davam etdirilir.